İslam Əməkdaşlıq Təşkilatının Ermənistanın Azərbaycana qarşı təcavüzünə dair təmas qrupuna daxil olan ölkələrin daimi nümayəndələri işğaldan azad edilmiş Ağdam rayonuna səfər edib. Səfər çərçivəsində Ağdam Cümə Məscidində olan nümayəndə heyəti ermənilərin məsciddə və ətraf ərazidə törətdiyi vandallıqlarla tanış olub. Onlara işğalçıların burada törətdikləri müharibə cinayətləri, mədəni, tarixi, dini abidələri məhv etmələri barədə ətraflı məlumat verilib. Azərbaycana ilk dəfədir gəlirəm. Bugün biz şahid olduq ki, Ağdam ermənilər tərəfindən darmadağın edilib. Bu mühüm məsələdə İslam dünyası Azərbaycanın yanındadır. Biz də Əfqanistan olaraq müharibə dövründə olduğu kimi hər zaman azərbaycanlı qardaşlarımıza dəstək olacaq. Pakistan has always offered this unconditional support to Azerbaijan. Müharibədən sonra İslam Əməkdaşlıq Təşkilatının təmas qrupunun üzvü olaraq Qarabağa ilk səfərimizdir. Qeyd edim ki, 30 illik işğal müddətində Ermənistan burada böyük miqyasda dağıntılar törədib. Biz öz gözlərimizlə buradakı dağıntıları, yanında dayandığımız məsciddəki vəziyyəti gördük. İslam Əməkdaşlıq Təşkilatı, həmçinin Pakistan bir dövlət olaraq müharibə dövründə Azərbaycana siyasi dəstək göstərdi. Bir daha qazandığınız zəfər münasibəti ilə sizi təbrik edirəm. Artıq sülh bərpa olunub, Qarabağda yenidən qurma işləri başlayıb. Gələn il İslam Abadda İslam Əməkdaşlıq Təşkilatının Xarici İşlər Nazirlərinin görüşü keçiriləcək. Biz də həmin görüşdə burada gördüklərimizi məruzə edib, bütün İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrə, Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin bərpasına iqtisadi cəhətdən kömək edilməsi üçün çağırış edəcəyik. Bu bölgə aslında işgaldan öncə Azərbaycanın ən gelişmiş, nüfus olarak da ən kalabalık yerlerinden bir tanesi. Bana söylendiğine göre kentleriyle beraber 150 binden fazla burada nefer yaşıyormuş. Şehir merkezinde de 40 binden fazla insan yaşadığını öğrendik. Çok canlı bir ticaret hayatı, çok verimli bir tarımsal faaliyet olan güzel bir belde. Şu anda işgal döneminde burada tek bir binanın dahi ayakta bırakılmamacasına tahribata uğratıldığını gördük. Gerçekten Ermeni mezaliminin derecesini ve esasen hem insanlık hem de medeniyet düşmanı olduğunu burada yerinde bize görme fırsatı verildi. Ağdama səfərləri zamanı diplomatlar həmçinin şəhərin mədəniyyət evi imarətdə olub, şəhidlər xiyabanını ziyarət ediblər. Once thriving metropolis with businesses, with people, you know, living their life as normal. 30 ildir bu ərazilərin bu vəziyyətdə olması bizi dəhşətə gətirir. Hisslərimi ifadə etməkdə çətinlik çəkirəm. Bura ruhlar şəhərinə bənzəyir. Mən Qambiyanın təmsilçisi kimi demək istəyirəm ki, bütün dünyanın diqqəti bura yönəlməlidir. İstər Qambiya dövləti, istər İslam Əməkdaşlıq Təşkilatı olaraq Azərbaycana dəstəyimizi hər zaman göstərəcəyik. To get its birth right, which means what is belonging to it, to be fully returned back to Azerbaijan.